Bakı FM Az Radio Sabirabad'a səfər etdi. Səfər zamanı Sabirabad'da tarixin qorunub saxlandığı tarix muzeyi ilə yaxından tanış olduq. İctimaiyyətlə görüş keçirildi, Sabirabad təəssüratlarını öyrəndik. Təhsil sahəsində uğur qazanmış şagirdlərlə görüşdük. Şagirdlər deyir ki, bizim bir arzumuz var, o da ali məktəbə daxil olub rayonumuzun adını yüksəltmək. Bir daha sübut edir ki, ölkə başçısı Cənab İlham Əliyevin sayəsində bölgələrimizə gündən günə inkişaf edən və təhsil sahəsində yüksək nailiyyətlər qazanan şagirdlər var. Və bundan sonra da şagirdlərimizin yüksək təhsil almasından ötürü hər bir əlindən gələn edirlər. Bundan ötürü Sabirabad rayonunun təhsil şöbəsinə öz təşəkkürümüzü bildiririk və müəllim kollektivinə öz təşəkkürümüzü bildiririk. Və biz inanırıq ki, gələcəkdə Sabirabadda şagirdlər yüksək nailiyyətlər qazanıb rayonun və Azərbaycanın adını yüksəldəcəklər. Sabirabadda gənclər üçün hər bir şərtlər yaradılması, gənclərin asudə vaxtının səmərəli keçirilməsi üçün gənclər mərkəzi, Heydər Əliyev mərkəzi və idman kompleksləri tikilib istifadəyə verilmişdir. Bir daha gənclərimiz hər zaman diqqətdə və qayğıda göstərilir. Səməd Şahlaroğlu, Əvəz Zeynalov, Bakı FM Az Radio. Mən Vaxış Balabə Ağaşoğlu, Sabirabad rayonunun Heydər Əliyev prospekti, Dalan 4, ev 13-də yaşayıram. Sabirabad gündən günə gözəlləşir, artır, başçımız Allah bir gözəl işləyir, hamısı yaxşı işçidir, şəhər səviyyəti çox gözəl işləyir, çox yaxşı oğlandır, yoxsa insan adamdır. Hürmət. Zəhmət olmasa özünüzü təqdim edin. Paşayev Həmdağa Mirzaoğlu. Sabirabad şəhərinin sakini. Sabirabad şəhəri qabaqçılara nisbətən indi daha da gözəlləşir, günü gündən yaxşılaşır. Binaların sayı artır, yəni küçələr asfaltlaşır, inkişaf zəfərlədir. Zəfərova günün Sabirabad tarixli yaşanaslıq muzeyinin bələdçi vəzifəsində işləyirəm. Belə deyək, rayonla bağlı məlumat verim ki, Sabirabad rayonu Kürvara çayının qovuşduğu yerdə, qovuşduğu ərazidə yerləşir, Muğan düzünün şimal hissəsində yerləşir. Rayonun ərazisi 142,3 min nəfərdən çoxdur, haradasa 150 min nəfərdən çoxdur, belə deyək. Ərazisi isə 1469 kvadrat kilometrdir. Əsas çaylarımız rayonun elə öz ərazisindən keçən Kürvara çaylarıdır ki, Su Qovşan adlanan kənd rayonumuzun Əllənbəyli kəndi ərazisindən tapılıb. 3-cü əsrə aiddir, içində insanın cənəz ümüyü də verilib üstündədir. Bu, ümumiyyətlə, küp qəbir iki hissədən ibarət olur və bu küp qəbirləri əvvəllər ana bətninə bənzədiblər. İki hissədən ibarət olur. Bir tərəfində qoyularmış ölünü, ikinci tərəfində ona birləşdirirlərmiş, belə dəfn edirlərmiş. Leyli və Məcnun operası, ən gözəl operalarından Leyli və Məcnun operasıdır. Leyli və Məcnun 1809, yanvarın 25-də premyerası olur. Premyerasində ilk dəfə tar alətindən istifadə olunur. Üzeyir Hacıbəyli tar alətinin səslənmə xarakterinə əsaslanaraq tar aləti şərq musiqisinin ən gözəl təsirini artıran alətlərdən biridir. Başqasının həyatını xilas etmək üçün öz həyatını qurban verməyə dəyər. Son yarpaq hekayəsindəki kimi suyu Johnson'un yaşamasını istəyirdi. O, hər şeyi Mr. Berman'a danışdı. O da xəstə olmasına baxmayaraq bir gəncin yaşaması üçün öz həyatını düşünmədən qurban verdi. Başqasının həyatını xilas etmək üçün öz həyatını qurban verməyə dəyər. Mr. Berman ölsə də o bir gəncin ümidini yenidən geri qaytardı. We have English lesson today. You know, English is the main language is what? Can you say me what is the date for today? Emil, stand up and say what is the date for today? Ma'am, today? Today is the 28th of September. What is the day of the week today? Today is Thursday. Sit down. Cümşid, what is your home task for today? Yes. Our home task for today? We are in the English. We are in at the English lesson. Can you make up dialogue? Let's make up dialogue.
Emil, actually, make a dialogue. How are you? Hey. Hello. Hi. I am fine. And let's see, how are you? How are you? Nice to meet you. Fine. Nice to meet you. Nice to meet you. Today is 28th of September. Okay, sit down. What is our homework for today, Sona? Our homework for today is new words and exercise 6. Okay, who is ready? Who is ready? Kim hazırdır? Who is ready? Excellent. Excellent. Okay, okay. What is the use? What is the English form? Is the English form is the sakit? Calm. Calm. Okay. Okay. Excellent. Diyebilirsin. Adlardan sıfat üzerinden çekimçilerim. Adlardan mesela lolü lolü, mesela duzlu, yağlı, veya sızsız, sızsız, yağsız, duzsuz, sonra ve lolü ve sızsız. Eyni zamanda da antonim çekimçiler de olan sonra. Demek Avrupa'nın şimalında hansı okyanı, suyu? Şimalında hansı okyanı? Kalbinde. Mənim burada yerləşir. Sonra nə hansılar var orada? Karpatlar. Uşaqlar, bir səhvə yenə baxırıq. 4 ədəd 10 kiloqramlıq. Mənə deyən görüm, indi biz bunları necə yığacaq? Ay, sağ ol. Mənə deyə görüm, neçə onu üst-üstə gələcək, toplayacaq? 4 onu nə eləyəcək? Toplayacaq. Nə eləyəcək? Toplayacaq. Ay, sağ ol. Evə dərsiniz nə olur? Forma yoxdur, bir-bir. Məsələn, de görüm. Qan cümlənin əsas xüsusiyyətləri. Əyləş. Dərsə kim hazırdır? Əyləş. Aha, salın əllərinizi aydındır. Uşaqlar, gəlin bugünkü dərsimizi əvvəlcə sual cavab eləyək. Sonra dərsimizi soruşaq, danışaq. Hüceyrələr, orqanlar, toxumalar. 5 qiymət deyərkən gözünüzün önündə nə canlanır? 5 qiymət sevinç sizi məndə yaratır. Qiymət. Sabah bizim həyatımızda hansı rol oynayacaqdır? 5 qiymət sabah bizim həyatımızda tətbiq edəcək. Gəlin açalım dərsliyimizi. Buyurun, açıq dərsliyimizi. 5 qiyməti mövzunu Bəxtiyar Vahidzadənin sevimli şairimiz Abbasova Yaqut 7 nömrəli Zülfiyyə Gönül Orta Məktəb Dil Ədəbiyyat müəlliməsiyəm. Bu məktəbdə, necə deyərlər, təhsil sahəsində bütün işlərimiz yaxşı gedir. Hətta ulu öndərimizin mən sözlərini xatırlatmaq istəyirəm ki, təhsil millətimizin gələcəyidir. Təhsil olmayan yerdə millətin gələcəyi heç bir vaxt ola bilməz. Təhsilimiz yüksək səviyyədə gedir. Hamısı demək olar ki, müsbətdir, hər şey yaxşıdır. Məktəbimizdə şagirdlərin müəllimlərə qarşı hörməti, müəllimlərin onların üstündə çəkdiyi əziyyətlər və bizim o uşaqların üstündə istəyirik ki, uşaqlarımız gələcəkdə hər hansı bir sahədə öz yerlərini tapsınlar. Gələcəyin haradasa hazırlı kadrlar olsunlar. İlham Əliyev də dönə-dönə demişdi ki, millətimizin gənclərinə xüsusi diqqət eləmək lazımdır. Prezidentimizin sözlərini xatırlamaq istəyirəm ki, yəni o mənada ki, yəni bizim gənclərimiz təhsili olmasa, ondan biz nə gözləyə bilərik? Təhsil ən əsas odur ki, yüksək səviyyədə olmalıdır ki, gələcək də bu gənclərin əlindədir. Gənclərimizin əlində olduğuna görə Respublikamızın vəziyyəti də yaxşı olsun. Əliyev Ramin Ramzıoğlu, 7 nömrəli Zülfəciyevanda məktəbin direktoru. Bizim məktəbimiz 1982-ci ildə istifadəyə verilib, 200 şagird yerli idi, amma ona baxmayaraq bizim məktəbdə 269 şagird təhsil alır. Məktəbimizin nailiyyətləri var. Bu illəri 3 nəfər ali məktəbə, Respublikamıza yerləşən ali məktəblərə, 1 nəfər Respublikamıza olan kollecilərin birinə qəbul olub. Amma Respublikamızdan kənarda da qəbul olanlarımızın sayı var, yetərincə var. Yəni, biz bu gündən belə də həmişə olduğu kimi də çalışırıq ki, təhsilimiz inkişaf eləsin, şagirdlərimizin qayğısına qalaq. Məktəbimizdə 30 pedagoji kollektivimizdə işçi var, amma yenə təhsil nazirliyi tərəfindən bizim məktəbimizə yeni kadrlar göndərilir və biz bundan razıyıq.
Sabirabad rayon ziyalılar cəmiyyətinin sədri, Yeni Azərbaycan Partiyası Sabirabad rayon təşkilatının idarə heyətinin üzvü, Kürkəndi kəndi ümumi orta məktəbinin biologiya müəllimi. Mən Sabirabad rayonun haqqında gözəl təəssüratlarımı sizə bildirə bilərəm. Sabirabad rayonu qədim bir məkanda, Kürlə Araz çayının qovuşduğu yerdə birləşir. O çaylar dost, düşmən ölkələrindən keçərək, gəlib Sabirabadda bir-biri ilə qeyd və şərtsiz birləşir. Sabirabad rayonunun adamları çox zəhmətkeş adamlardır, əməksevər adamlardır. Həmişə bunlar istehsal etdiyi pambıqla, taxılla, heyvandarlıq məhsulları ilə respublikamızda həmişə sayılıb seçiliblər. Təsadüfi deyil ki, mən nə qədər desəm rayonumuz haqqında yenə azdır, çünki görülən işlər çoxdur, əhalinin hamısında yüksək əhval ruhiyyələr var, hamımız yumruq kimi hörmətli prezidentimizin ətrafında birləşmişik, hörmətli prezidentimizin, Allah onun canını saxlasın, Mehriban xanımın canını saxlasın, prezidentimizin həyata keçirdiyi daxili və xarici siyasəti biz bəyənirik, dəstəkləyirik, mənfur ermənilər, Allah onların öz bəlasına gətirsin. İnşallah prezidentimizin həyata keçirdiyi daxili və xarici siyasət nəticəsində Qarabağımızda bizim olacaq. Yenə küllü Qarabağın abı həyatı, nərmə nazik bayatıdır, bayatı deyən dillərimiz, xarı bülbül festivallarımız yenə də Qarabağda ucalacaq, səsi olacaq. Eşq olsun Azərbaycanımıza, yaşasın prezidentimiz, yaşasın Azərbaycan xalqımız. Eşq olsun, eşq olsun, eşq olsun. Diqqətinizə görə minnətdaram, sağ olun. Qalaqan kənd tam orta məktəbin direktoru müavini Vüqar Fərzəliyev. Bizim məktəbimiz Sabirabad rayonu Əli Qurbanov adına Qalaqan kənd tam orta məktəbinin adını daşıyır. 474 nəfər şagird heyəti, 50 nəfər müəllim heyətinə ibarət olaraq böyük bir kontingentli bir məktəbdir. Kənd içərisində yerləşir və bizim təhsilimiz demək olar ki, yeni müasir standartlara uyğun olaraq kurikulum təhsilindən tədris olunur. Artıq bu ildə 10-cu siniflərimizdə kurikulum tədrisini daha doğrusu aparmış oluruq. Və bu illəri 2017-2018-in tədris ilindən Ali Məktəbimizə 14 nəfər şagirdimiz qəbul oldu və onların içərisində Quliyev Ətir 650 balından Xəzər Universitetinin Xarici Dil Fakültəsində daxil olmuşdur və hətta digər şagirdlərimiz də var, Mustafayev Sevinc də var, onlar da Gəncə Dövlət Universitetinə, Xarici Dil Fakültəsinə və digərlərə hamısı daxil olmuşdur. Və bu, baxmayaraq ki, kənd məktəbi olaraq 14 nəfər şagirdlərimizin bu ali təhsil müəssisələrinə qəbul olması əlbəttə ki, rayonumuz üçün böyük göstəricidir və hətta təhsil şöbəmizdir, Sabirabad rayon təhsil şöbəsi müdiri Pəhlivan müəllim də və bizim məktəbimizə də təşəkkürünü bildirmişdi ki, doğrudan da ki, bu göstəriciləri göstərmişsiniz və sizin təsiriniz, məktəbdə olan keyfiyyətiniz yüksək dərəcədə bizi qiymətləndirmək. Hələ hörmətli başçımız da, Nazim müəllim də öz təşəkkürünü bizə bildirmişdir. Düzü mü? Hal-hazırda regionların sosial-iqtisadi inkişaf proqramı çərçivəsində cənab prezidentimiz İlham Əliyevin təlimatları var. Düzü mü? Proqramın birinci müddəası. Təhsilin inkişafləndirilməsi, Azərbaycanın coğrafi mövqeyi, Gürcüstan, Ermənistan, Türkiyə və İranla həmsərhəddir. Hansı rəşad olundu? Mənim E sərfi rəşad. Bəs kəndində yox hansı rəşad olundu? Düzləniyorum, mən bir sərfi. E sərfi, onda sürət hansı rəşad olundu? Mənim bir sərfi. Vahidi nə idi? Dur, gəl, löpədə yaz. Düz, bu düsturudur. Kim gəlir vahidin yer göstərər? Vahid nəyidir? Kimdir? Yerdəşmən vahidi. Mən təbirdə işarəm orada. Vahidi, beynəlxalq səndə vahid nəyidir? Mənim... Nəyindən ötür? Bəli, zaman vahid nəyidir? Bir saniyə. Yaz görürüm lan. Bir saniyə. Tamaşa. Nəğməsən başdan başa, şərəfim, şanım yaşa, qəhrəman yurdum yaşa, Azərbaycanım yaşa. Ay, sağ ol. Sağdı yayıldı, yaşan ellər ayrıldı. Açdı çiçək diləklər, dilək gəldi bülbülə. Qaç oğlun gözə bitdi, lalədi, lalədi, qanatlarda bulutlar, yerdə şərman var. Ay, sağ ol. Məndə açıb lalələ, gür sağlara, dağdan tökülür, təbiyyən yürür, gül əsəbələ.
gözəl də baxar. O diyar diyarı vətənimizdir. Vətən təbirə candan əzizdir. Vətənim mənim Azərbaycandır. Olmasın. Mən bir saat uşaq bağçasının müdiri İradə Vasəliyeva. 24 ildir ki, bu bağçaya rəhbərlik edirəm. Bağçamız şəhidin adını daşıyır, Qulam İsmailov adının bir saat uşaq bağçası. Bağçada 5 qrup fəaliyyət göstərir, hər qrupda da 20 uşaq tərbiyə alır. Bu uşaqların tərbiyəsi ilə 7 müəllimə, dayə xadimələr, müdür, rafxoz, belə adamlar hamımız uşaqların demək olar ki, sağlamlığı üçün, intellektual səviyyəsi üçün əlimizdən gələn hər bir şey edirik. Uşaqlar günə 3 dəfə yeməklə təmin olunur. İsti yeməklərlə, oyunlar keçirilir, məşğələlərimiz vaxtlı-vaxtında keçirilir, musiqi dərsi, idman. İndi fikrimiz var ki, ingilis dili dərnəyi də açaq, uşaqları ingilis dili də, rus dili də öyrədək. Valideynlərlə iş birliyi qurmuşuq, çox yaxşı valideynlərlə bir-birimizi başa düşürük. Demək olar ki, işimizi günün səviyyəsində bütün necə lazımdırsa elə də qururuq. Bağçamız deməli 76-cı ildən yaranmışdı. Amma bir il olar ki, təmir olunub. Cənab prezidentimizə, xanımına, Mehriban xanıma öz təşəkkürümü bildirirəm ki, indiki vaxtda bu cür bağçanı belə təmir edib bizim ixtiyarımıza verdikləri üçün mən böyük-böyük təşəkkür edirəm. İcra başçımız Nazim müəllimə.